İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Azərforum.com saytına məlumatına görə qardaş ölkədə baş vermiş faciə nəticəsində ən azı 20 nəfər həlak olub. Yaralıların sayı barədə dəqiq məlumat yoxdur. Pakistanın cənubundakı Bəlucistan əyalətində baş verən zəlzələ zamanı azı 20 nəfər həlak olub. Report xəbər verir ki, bu barədə Agence France-Presse Pakistanın təbii fəlakətlərlə mübarizə üzrə idarəsinin nümayəndəsinə istinadən məlumat yayıb. İndiyə qədər olan məlumat əsasən 15-20 nəfər həlak olub. Ölənlərin sayı arta bilər deyə idarədən agentliyə bildirilib. Məlumata görə təbii hadisə zamanı yaşayış binası uçub və bir neçə nəfər dağıntılar altında qalaraq həlak olub. Onlar arasında qadın da, altı uşaq da var. BBC isə təbii hadisə zamanı 18 nəfərin həlak olduğunu xəbər verib. Qeyd edək ki, ABŞ-ın geologiya xidməti daha əvvəl Pakistanda yerli vaxtla saat 22:01-də 5.7 maqnitada zəlzələnin qeydə alındığını xəbər verib. Zəlzələnin episentri Harna şəhərindən 14 km şimal-şərqdə zəlzələ olacağı 20.8 km dərinlikdə yerləşib.